Aziz Evre Azeri okucuları, bugün ben Azerbaycan'ın Avtonom bir yerindeyim, Naxçıvan Muxtar Respublikasındayım. Buraya gelişimin sebebi Asabu Gəhv ziyaret. Çok sevincliyim. Birazdan size Naxçıvan'ın gezmeli, görmeli güşelerini göstereceğim, yerlerin, mekanlarını tanışlayacağım ve tabii ki Asabu Gəhv'de sizi salamlayacağım. Hoş gelmişim Naxçıvan'a. Buradan ben Şimali Amerika'da yaşayan ve Avrupa'da yaşayan bütün Naxçıvan ehline salam gönderirim. Mən Naxçıvanda çox məşhur bir məkandayam. Əyləncə Adası bir əyləncə və ticarət mərkəzidir. Əyləncə Adası uşaqlar üçün və ümumiyyətlə hər biri üçün həm əyləncə, həm ticarət mərkəzidir. Bura təbii ki, yəni ticarət və əyləncə mərkəzi olduğu üçün insanlar istirahətə gəlirlər, alışverişə gəlirlər. Naxçıvanda olsanız buraya gəlin. Mənə gəlir ki, siz buradan razı olarsınız. Naxçıvanda hər bir uşaq, hər bir ailə bax bu bulvara gəlib istirahətini eləyə bilir. Gördüyünüz kimi bu çağ hər bir bulvarda, hər bir parkda buna oxşar bir əyləncə atraksiyonlar mövcuddur. Naxçıvan da istisna deyil. Naxçıvan çox yəni müasirləşir və sakinləri üçün, buraya gələn qonaqlar üçün, turistlər üçün hər bir şərait yaradılır. Sevindim Naxçıvanda olduğuma.
Hal-hazırda mən Naxçıvanda Xan Sarayı adlı muzeydəyəm. Dövlət Tarixi Muzeyidir, Memarlıq Muzeyidir. Naxçıvan xanlığı 1747-ci ildə yaranıb və 1828-ci ildə dağılıb. Burada xanım var bizə mənə kömək edir. 1760-cı illərdə Kəlbəli xan tərəfindən bu saray yaradılıb və ondan sonra Naxçıvan xanları və onların ailələri bu sarayda yerləşib yaşayıblar. Naxçıvan xanları Kəngərli nəsildən olublar. Onların nəslindən 7 general çıxıb və 18-ci, 19-cu əsrdə baş verən dünya müharibələrdə və bir çox döyüşlərdə iştirak eləyiblər. Bu günlərdə isə bu saray muzeyə çevrilib. Özünüz də kadrlarda görəcəksiniz necə böyük tarixi ruh daşıyır, əhəmiyyət daşıyır. Və bu sarayda 18-ci, 19-cu əsrə aid olan xan ailələrinin əşyaları, şəxsi özəl əşyaları, eksponatları mövcuddur. Yəni, buraya gəlib tarixə canlı-canlı toxuna bilərsiniz. Mənə bircə kəlmə can söyləsəydin, o bircə kəlmənə min can verərdim ömrünü, gününü. Tər deyiləsəydin ömrümü, günümü. Dərman verərdin ömrünü, gününü. Tər deyiləsəydin
mən Naxçıvan Qala Tarix Memarlıq Muzey Kompleksinin bir hissəsindəyim. Bura 300 nəfəri sığınacaq verəcək bir mağaradır. Uzunluğu 2 kilometr və uzunluğu 2 kilometr olan bu mağara gəlib çıxır Naxçıvan çayına. Mağara təbii olduğu üçün burada təbii havalandırma və işıqlandırma sistemi var. Qışda isti olur, yayda sərin olur. Onun girəcəyində quyu var. Bu quyuda təmiz kəhri suyu keçir və su təbii ki, təbii və təmiz olduğu üçün məişətdə tez-tez istifadə olunurdu. Yəni, gözəl bir məkandır. Həqiqətən, yəni, burada heç soyuq deyil. Qış olmasına baxmayaraq, mən burada üşümədim. Sən üşüdün sonra, mən də üşümədim. Yəni, doğru bir sözdür ki, təbii isimə və sərinləndirmə bir sistemi var bu mağarada. Əzizləri, azərişlər, mən tarixi əsəb-ü kəf ziyarət gəxindəyəm. Bura insanlar gəlir niyyət eləməyə, bura gələn insanlar mütləq şəkildə bu dağın ucuna çıxırlar ki, öz dualarını və niyyətlərini Allaha çatdırsınlar. Çox uzun və çətin bir yoldur, ziyarətgəxdir. Mütləq Naxçıvana gəlsəniz, siz də bura gəlin. Allah bütün dualarınızı və niyyətinizi qəbul eləsin. Allah the Almighty, Allahu Allah. Protect me and guide me, Allahu Allah. Oh, to your love and mercy, Allahu Allah. Ya Allah, don't deprive me, Allahu Allah. From beholding your beauty, Allahu Allah. Oh, my Lord, accept this plea, Allahu Allah. Hazırda isə mən Əshab-ı Kəhf ziyarətgahın Cənnət Bağı adlanan bir məkandayım. Burada insanlar çox aşağıdan yuxarı qalxırlar, zirvəyə qalxırlar ki, niyyətlərini burada
qeyd eləsinlər və təbii ki, dualarını etməyə davam eləsinlər. Biz də qalxdıq, çətin idi, təngi nəfəs olduq. Qalxmaq bir, düşmək başqa bir dərd. İnşallah Allahın köməkliyinin burdan da aşağı sağ-salama düşərik. سب دلوں کی جان ہے اللہ اللہ حسب ربی جل اللہ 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 ما في قلبي غير الله اللہ اللہ Hal-hazırda mən Cahan İnşaatdayam və arxada gördüyünüz binalar Gənclər Şəhərciyinə aiddir. Gənclər Şəhərciyi ilə adı kimi gənclər üçün nəzərdə tutulub. Bu binalar təhvil veriləndən sonra təbii ki, gənclər üçün münasib olacaq. Naxçıvanda yaşayanlar və yaxud da Naxçıvanda yaşamaq istəyənlər mütləq burada gəlib evləri alsınlar. Çox möhkəm, çox yüksək səviyyədə zövqlə tikilən binalardır. Naxçıvanda gəzintim davam eləyir və hazırda mən Duzdağ Fizioterapiya Mərkəzindəyəm. Hələ adından bilinir ki, burada sağlamlıqla problemi olan insanlar gəlib müalicə alırlar. Hələ xüsus asma və tənəffüslə hər hansısa bir problemi yaşayan insanlar gəlib burada gözəl təbiətin qoynunda təmiz havasını ciyərlərinə alaraq müalicə olunurlar. Naxçıvanda olsanız mütləq bura gəlin. Yəni, əgər müəyyən problemləriniz varsa, sağaldıb sizi buradan yola salacaqlar. Thank you.
otağa girmek için xüsusi bir koridor var. Çox dar bir koridordur. Oyla keçirsiniz. Hardasa bir 300 metr, 350 metr. Daha sonra gəlirsiniz bu xola. Bu xol isə palatalara bölünüb. Hər palatada təqribən bir 5 nəfər, 6 nəfərə aid olan otaqlar ayrılıb və kurs nə qədərdirsə, doktor, yəni həkim pasiyentə nə qədər kurs yazıbsa, gəlib burada yaşayır. Və burada hər tərəf duzdur. Yəni tavan da, yer də hər yan duzdur. Yəni təbii duz dağıdır və elə onun da müalicəvi effekti insanın nəfəs borularını təmizləyir. Mən özüm bura gələndə hiss elədim ki, burnumda bir açılışlar əmələ gəldi və daha rahat, daha sərbəst nəfəs alıram. Halbuki məndə heç bir problem yox idi. Təsəvvür edin, problemi olan insan bura gələndə istər-istəməz, yəni burada yaşadığı bir müddət, bir gün, iki gün, on gün fərqi yoxdur. Yəni mütləq sağalır, sağlam olar. Bir insan fikrimi dağıldım. Yolcu çox uzun çəkəcək. Diyanın şirkətidir də, düzdür. I am olan insan. Suflör. Dərdiyə. Узкий narrow как будет.